şeytan bizə demək olar ki müsbət şartlar görsənmir ki biz orada hansısa bir vacib sənədi imzalamaq mərhələsindəyik. Dəyərli izləyicilər, Kanal 13 efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamiyemin sizinləyəm. Bugünkü qonağım isə Humanitar Tədqiqatlar Cəmiyyətinin sədri, konfliktoloq Əvəz Həsənovdur. Əvəz bəy, xoş gördük sizi. Xoş gördük, Şamiyemin. Təşəkkür edirəm. Əvəz bəy, bilirsiniz ki, dekabrın 15-də Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyev Şərq tərəfdaşlığı ölkələrinin zirvə görüşünə dəvət olunub. Charles Michel'in dəvətindən. Bu görüşdən gözləntiləriniz nədir? Bu görüşdən sonra Azərbaycan Avropa İttifaqı arasında inteqrasiyanın yaxınlaşmasını görə biləcək mi? Əvvəla deyim ki, yəni bu növbəti belə bir görüşlərdən biridir. Təbii ki, indi Azərbaycan bu şərq tərəfdaşlıq proqramı çərçivəsində Belarusiya ilə birgə demək olar ki, bir növ outsiderlər qrupundadır və şərq tərəfdaşlığı ölkələri, digər ölkələri artıq Brüssellə və Avropa Birliyinin daxil olan ölkələrlə münasibətlərini imzaladıqları sənədlə tənzimləyiblər. Azərbaycan hələ bu əməkdaşlığın üzərində düşünür. Baxmayaraq ki, Azərbaycanın Avropa Birliyinin 9-dan çox ölkəsi ilə deməli, iki tərəfli əməkdaşlıq müqaviləsi var. Yəni, ümumiyyətlə, şərq tərəfdaşlıq proqramında bu iki tərəfli əməkdaşlıq məsələsi də çox vacib elementlərdən biridir. Ona görə, yəni, bu sammitdə Azərbaycan deməli ki, diqqət mərkəzində olan ölkə olacaq. Çünki Avropa Birliyi Belarusiya ilə münasibətlərini bir növ dondurmuş kimi mərhələsindədir. Daha çox Belarusiya özü Avropa Birliyi ilə münasibətlərini dondurub Şərq tərəfdaşlığı proqramı çərçivəsində və yeganə ölkə biz qalmışıq ki, Avropa İttifaqı ilə münasibətlərimizi normallaşdırmaq haqqında düşünməliyik. Bu görüşdə mən inanmıram ki, çox ciddi Avropa Şərq Tərəfdaşlıq proqramı ilə bağlı ciddi bir irəliləyiş olsun. Çünki Azərbaycan Avropa Birliyinə o strateji əməkdaşlıq sənədini təqdim etmişdi, biz bu barədə məncə bir dəfə də danışmışdıq. Bəli. Və həmin o strateji əməkdaşlıq sənədi indiyə kimi müzakirə olunur. Azərbaycan Dünya Ticarət Təşkilatının əvəzindən başqa bir deməli, ticarət razılaşması sənədi kimi bir təklif irəli sürüb. Bu da Avropa Birliyi tərəfindən indi müzakirə mərhələsindədir. Yəni, tam bizə demək olar ki, müsbət şartlar görsənmir ki, biz orada hansısa bir vacib sənədi imzalamaq mərhələsindəyik. Ancaq hər halda Azərbaycan Avropa İttifaqı üçün çox vacib bir dövlətdir və Avropa İttifaqı bunu başa düşür. İndi bunun əhəmiyyəti daha çox artıb. Və baxımdan məni gəlir ki, burada müəyyən bir irəliləyişin olacağı qaçılmazdır. Hər halda əməkdaşlığın qurulmasında. Əvəz bəy, dediniz bir müsbət işarəti görsənmir. Azərbaycan niyə maraqlı deyil Avropa İttifaqına yaxınlaşmaqda, bu inteqrasiyanı formalaşdırmaqda? Bilsiz necədir? İndiyə kimi Azərbaycan Avropa İttifaqı ilə Qarabağ məsələsinin əsas götürərək Avropa İttifaqı ilə əməkdaşlıqda o qədər də maraqlı deyildi. Eyni zamanda təbii ki, ölkədə insan hüquqları, demokratiya və seçkilərlə bağlı Avropa Birliyinin çox sərt reaksiyalar olmuşdu vaxtı ilə. Avropa İttifaqı ölkələri çox sərt reaksiyalar verirdilər Azərbaycanla bağlı məsələlərdə və Azərbaycan hökuməti də
mən deyək ki, bax, bu sərt reaksiyalardan bir qədər narahat olduğu üçün çalışırdı ki, Avropa İttifaqı biraz distansiyada salmasın. Və ən ciddi problemlərdən biri də Qarabağla bağlı məsələ idi. Yəni, bu qaçılmazdır, bunu etiraf etmək lazımdır. İndi mənə gəlir ki, başa düşülür ki, Azərbaycan Avropa üçün və o Avropa ölkələri üçün əhəmiyyətli bir partnerə çevrilə biləcək mərhələdədir. Bu nə ilə əlaqədardır? Belarusiyadan sonra Belarusiyaya Avropanın müəyyən qədər ümidləri var idi. Avropa Birliği bu şərt tərəfdaşlıq proqramını bağlamaq və yaxud onu sadəcə bu 4 dövlətlə məhdudlaşdırmaq fikrində deyil. İstənilən halda bizi o borta alıb, necə deyərlər, biz o göyərtədə varıq və o göyərtədən biz düşəsi deyilik. Nəl Avropa Birliği düşəsi deyil. Sadəcə biraz vaxt uzanır. Yəni, biz Avropa Birliği ilə çoxlu sənədləri imzalamışıq. Çoxlu razılaşmalarımız var. Bayaq qeyd elədim, 9-dan çox dövlətlə bizim iki tərəfli münasibətlərimiz var. Ancaq prinsipial bəzi məsələlər var ki, Avropa Birliği burada daha çox prinsipial mövqe tutur. O məsələlərdə də Azərbaycan hökuməti hələ tam olaraq yumşalmaq göstərmək istəmir. O məsələlər aradan qalxdıqca islahatlarla bağlı məsələlərdir, insan hüquqlarından bağlı məsələlərdir, mətbuat və seçki sistemi ilə bağlı məsələlərdir. Onlar aradan qalxdıqdan sonra Avropa İttifaqı məni gəlir ki, Azərbaycana münasibətlərini biraz yumşaldacaq. İnanmaq olarmı ki, qeyd etdiyiniz məsələlər, insan hüquq və azadlıqları, söz azadlığı və digər məsələlər Azərbaycanda tam şəkildə qaydaya düşəcək, bütün hüquqlar normal şəkildə insanların hüquqları qorunacaq. Yəni, bizim də bir gün Avropa İttifaqından bir yerdə olduğumuz zaman olacaq mı? Bu qaçılmazdır. Ən vacib olan mesaj mənim üçün budur. Çünki hətta Avropa İttifaqının ən qatı rəqibi sayılan və yaxud Avropa İttifaqı ilə ən sərt münasibətdə duran Rusiya və Belarusiya ilə bu yumuşalmalardan qaça bilmir. Azərbaycan, mən deməzdim ki, belə çox sərt və bütün o qaydalara əməl etməyən bir dövlət sırasındaydı. Bəli, Azərbaycana qarşı müəyyən bir münasibət var idi, formalaşmışdı və müharibə vaxtı da biz hiss elədik ki, o Avropa İttifaqına daxil olan ölkələrin Azərbaycanda baş verən proseslərə reaksiyası tabi ki daha çox elə bu münaqişə ilə də qaynaqlandırdı. Təbii ki, onlar Azərbaycanda insan hüquqları və demokratiya bağlı məsələlərdə münasibətini bildirirdilər. Ona görə Azərbaycan sərt bir mövqədə durub dayanmayıb. Biz görürük ki, Azərbaycan lazım olduğu qədər yumşala bilir, gedə bilir bu islahatlara və indiki mərhələdə mən deyər ki, Azərbaycanda siyasi sistemlə bağlı islahatlar qaçılmazdır. Və dövlət də mən deyər ki, bunu başa düşür və onlar da gələcəkdə insanların haqlarının müdafiəsində bağlı ölkədə daha azad siyasi rəqabətin formalaşması ilə bağlı hansısa bir addımları attıqca bu Avropa İttifaqı tərəfindən dəyərləndiriləcək. Yəni, deməkdə məqsədim odur ki, bizi indiyə kimi bloklayan Qarabağ məsələsi vardı. O məsələ həll olunub. İndi elə bir bizi bloklaya biləcək bir argument qalmayıb ki, biz o argumenti əsas götürək və deyək ki,
Yox, yəni bu biz bu prosesləri, bu islahatları apara bilmirik, çünki yəni ölkənin əsas prioritet məsələsi var. Əvəz bəy, dediniz ki, artıq Avropa inteqrasiyayı bağlayacaq Qarabağ məsələsi həll olunubdur. Ancaq bilirsiniz ki, bu günlərdə Charles Michel'in dəvətindən, Avropa İttifaqı prezidentinin dəvətindən Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan Brüsseldə görüşü gözlənilir. Bu halda bu məsələnin bitdiyini demək olarmı? Maraqlıdır ki, Avropa İttifaqının hər iki dövlət başçısını Brüsseldə görüşünü təşkil etməkdə məqsəd nədir? Əvvəla onu deyim ki, yəni Azərbaycan üçün sözün əsl mənasında müharibə bitmiş sayıla bilər, düşünə bilərik. Yəni ən azı çox uzun bir müddətə. Yəni Ermənistanın nə vaxtsa revanş götürməsi və nə vaxtsa Ermənistanın yenidən Azərbaycanın indi o bizim işğaldan nazar etdiyimiz əraziləri nəzarətə götürmək və yaxud işğal etmək xülyasının reallaşacağı bu çox uzun və çox möcüzəli və çox belə nə bilim fantastik bir deməli düşüncə ola bilər. O baxımdan bəli bizim qeyd etdiyimiz kimi biz bu müharibə ilə nəticəni yəni uzun müddətli dəyişmişik. Yəni mən tam demək olar ki yəni belə dəyişməkdən daha çox uzun müddətli, çünki indi vəziyyətin dəyişməyindən çox şey asılıdır. Geosiyasi proseslərdən çox şey asılıdır. Yəni Allah eləməsin Azərbaycanda o kataklizmalar olsun və geosiyasi vəziyyət Azərbaycanın ziyanına işləyə biləcək bir vəziyyət olsun. Daha çox yəni bu cür proseslər artıq Azərbaycandan kənarda olan ölkələrlə bağlı ola bilər. Yəni qonşulardakı vəziyyətlə bağlı ola bilər və həm də bu bölgəyə deməli ki, marağın çox ciddi sürətli dəyişməsindən ola bilər. Ancaq Azərbaycanın özünün daxilində bu stabillik olacaqsa, bu proses olduğu kimi də qalacaq. Yəni burada həm siyasi stabillik, həm vətəndaşların həmrəyliyi, həm də siyasi həmrəylik olacaqsa bu proseslər qalacaq. Üzr istəyirəm, Azərbaycan daxilində stabilliyi düşünmək olar mı? Çünki bilirsiniz ki, hər gün demək olar müxtəlif yerlərdə etiraz aksiyaları keçirilir. Bir neçə gün öncə də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında da pensiyası kəsilən insanlar, qazilər bu cür aksiya təşkil etmişdilər. Bu halda bu gələcəkdə bir sosial partlayış ehtimalı var mı? Bilirsiniz, sosial partlayış bütün siyasi sistemlər üçün bir problemdir. Yəni bu sosial partlayış indi görürsünüz ki, COVID ilə bağlı Avropa ölkələrində çox ciddi etirazlar var. Məsəl üçün Fransada aylarla, illərlə sürən, bir ildən çox davam edən sosial etiraz var. Azərbaycan da yəni bu cür etirazlardan qaçası deyil təbii ki. Yəni mən inanmıram ki, vətəndaşlar tam olaraq ölkədə baş verənlərlə razıdırlar və onlar sosial etirazlarını bildirməkdən qaçırlar. Yox, belə etirazlar var, olacaq və intensiv olacaq, təşkil olunmuş olacaq. Bunlar hamısı gələcəyin işlərdir. Yəni bunu mülahizə etmək bir az çətindir. Bəli, Azərbaycanda əhalinin sosial durumu barəsində dövlətin ciddi düşünməyinə ehtiyacı var və o fonda ki, bu saat Qarabağda quruculuq işlərinə başlanılıb, yəni hətta bu fonda. Çünki əhalinin sosial təminatı elə bir ki, büdcədə bir fiks olunmuş bir maddədir. Yəni o maddə sən təyin edirsən, o maddə bir neçə illər üçün davamlı olur. Yəni başqa maddələr elə bir ki, arta bilər, azala bilər, ancaq əhalinin sosial təminatı ilə bağlı, tibbi sığortası ilə bağlı və ən vacib məqamlardan biri budur. Əhalinin deməli təhsilə əlçatımlığı ilə bağlı, əhalinin pensiyalarının
təminatı ilə bağlı məsələlər bu büdcəmizdə təyin olunmuş bir kateqoriyadır ki və onun o barədə mən gər ki dövlət icra edə biləcəyi hər hansı bir layihələrdən asılı olmayaraq o öz yerində olmalıdır və ən önəmlisi məmurların deməli öz başınalığı, biganəliyi, məmurların insanlarla davranışları, bu demək olar ki, partlayışların səbəbi ola bilər ki, onu aradan qaldırmaq lazımdır. Yəni hökumət deməli bu islahatları eyni zamanda idarə etmənin yeniləşməsinlə yeritməlidir. Yəni sovet təfəkkürlü məmurların yenilənməsi və insanların daha yaxşı başa düşəcəyi, daha yaxşı qavraya biləcəyi yeni demək ki, kadrların onlara xidmət etməsinə imkan yaradılması məncə çox məsələlərin həllinə dəstək olacaq. Yəni insanlar bəzən dövlətin ehtiyacını başa düşərlər. Xüsusən Qarabağ məsələsində biz bunu gördük. İndinin özündə də yəni COVID deməli COVID ilə əlaqəli insanlar ehtiyacları başa düşür, yəni insanlar ekonom rejimi keçib yaşayırlar. İnsanların başa düşmədiyi bir şey var. Məmur niyə onu alçaltmalıdır? Məmur niyə onu aldatmalıdır? Məmur niyə ona qarşı biganə olmalıdır? Məmur niyə onun layiq olduğundan çox varlanmaya getməlidir? Yəni insanlar bunu başa düşmür. Bu, mən sizə deyim ki, yeni kadrların cəlb olunması ilə bu problem həll olunur. Tam əminliklə deyirəm. Məsəl üçün, yeni bizim tanıdığımız kadrlar var ki, onlar artıq o sovet dövründən qalmış məmurların fikirləşdiyi kimi rüşvətdən və yaxud dövlət əmlakını mənimsəməkdən və yaxud vətəndaşa etinasız yanaşmaqdan uzaqdadırlar. Yəni, bunlar hamısı tənzimlənəcək. Mən istəyirəm bizim yəni Brüssel ilə bağlı görüşümüzə qayıdaq, yəni də sualınızı qayıdaq. Bəli, Brüsseldə doğrudan da görüş Avropa İttifaqının dəstəyi ilə olacaq bu görüş. Bizim üçün çox əhəmiyyətlidir. Ona görə ki, Avropa İttifaqı biz Azərbaycanlılar bunu nə qədər istəsək də, istəməsək də bu regionda çox vacib bir partnerdir. Hətta mən deyərdim, Amerikadan da vacib bir tərəfdaşdır. Çünki bu ölkədə nə baş verirsə, nə varsa Avropa İttifaqı ilə deməli, əlaqələndirilə biləcək bir bizim bir mərhələdədir. Yəni bizim bazarımızdan tutmuş bizim demək olar ki gündəlik təmasımıza qədər bunlar hamısı Avropa Birliyinin vasitəsilədir. Ona görə Avropa Birliyi bəs bu görüşdə ona görə maraqlıdır ki başa düşürlər ki mənə artıq Qarabağ məsələsinin yekunlaşdırılmasına və bu məsələnin demək olar ki bu bölgədə müharibəyə son demək lazımdır. Yəni Brüsseldəki görüş məni gəlir ki daha çox ona yönələcək ki bu bölgədə o Avropa İttifaqının da Azərbaycanın da və digər bu münaqişədə tərəf olan ölkələrin də istədiyi kimi deməli o delimitasiya və demarkasiya məsələsi nə söz ki, başlanırsa. Çünki Avropa İttifaqı üçün də uzun müddət bu münaqişənin həll olunmamış qalması və Azərbaycanın, Ermənistanın bütün Avropa İttifaqının platformalarında bu münaqişəni qabartması çox ciddi problem idi, başarılısıydı. Mən bunun dəfələrlə şahid olmuşdum ki, Avropa İttifaqı bu hər tədbirdə Azərbaycanın və Ermənistanın artıq müharibədən danışması kimi fikirləri bezdirmişdi onları. Təbii ki, Azərbaycan haqlı idi, öz problemini qaldırırdı. Ermənistan da belə
bu Azərbaycanın etirazlarına cavab olaraq hər dəfə nağıllar fikirləşirdi və Avropa İttifaqına çaşdıra bilən mesajlar verildi. Gülünç doğururdu bu Avropa İttifaqı tərəfindən. Ancaq indi bu mövzu bitib demək olar ki. Yəni, Ermənistan bundan sonra nə deyəcək? Yəni, onun deyə biləcəyi yəni, məsələ Qarabağda yaşayan ermənilərlə bağlı məsələnin qaldırılmasıdır. Bəli, status məsələsi. Ona bəli, ermənilər ona status deyirlər. Ancaq mən sizə deyim ki, əgər delimitasiya və demarkasiya olacaqsa, Qarabağda yaşayan əhalinin hüquqi, demək olar ki, indinin özündə də, yəni Avropa İttifaqı heç vaxt Azərbaycanın ərazi bütövlüyü məsələsində şübhələri olmayıb, yəni heç bir şübhələndirən siyasəti olmayıb. Sadəcə o Dağlıq Qarabağ bölgəsinin demək olar ki, xüsusi bir statusunu həmişə qeyd ediblər. Yəni, xüsusən orada yaşayan insanlarla bağlı məsələdə. İndinin özündə də, yəni əgər bu delimitasiya və demarkasiya olacaqsa, o halda Qarabağ daha çox Azərbaycanın demək olar ki, gələcək inteqrasiyasına meyilli və həm də ki, o inteqrasiya yönələn olacaq, nəinki onun ya Ermənistana birləşdirilməsi və yaxud hansı bir sözsüz statusuna malik olması. Yəni, bax, bu da çox ciddi bir problemdir, ciddi bir məsələdir ki, o məsələni, mənə gəlir ki, biz zaman keçdikcə həll olundu, bunu fikirləşməliyik. Əvəz bəy, görüşün baş tutmasından öncə bu günlərdə Rusiya Prezidenti Putin Ermənistanın baş naziri Nikol Paşinyana zəng edib bu məlumat yayılandan sonra. Rusiya bu görüşün nəticəli bitəcəyinə imkan verəcəkmi ki, Brüsseldə baş tutacaq görüşdən bir nəticə əldə olunsun? Yox, yəni mən heç özüm o ciddi nəticəyə hələ ümid eləmirəm. Burada proqnozlaşdırdığımız nədir? Müzakirə olunacaq məsələlər. Yəni, inanmıram ki, bu görüşdə elə qaydan kimi tərəflər oturub hansısa bir sənədi imzalayacaqlar. Xeyr, yəni, çox uzun məsələdir. Yəni, delimitasiya və demarkasiya məsələsi indi bu saat ən önəmli məsələdir. Bu, Ermənistan üçün artıq ölüm-dirim məsələsidir. Bəzi məsələlər var ki, bəli, o məsələlərin müzakirəsi və yaxud həlli istiqamətində çox şey reallaşa bilər. Xüsusən humanitar məsələlərin həllində, xüsusən minalardan təmizlənmə məsələsində, xüsusən deməli, Azərbaycanlı və erməni əhalinin arasında təmasların gücləndirilməsi məsələsində, sonra əsirlərin və yaxud itkin düşmüş şəxslərin taliyə ilə bağlı məsələlərin dəqiqləşdirilməsində. Yəni, bunlar hamısı müzakirə olunacaq və eyni zamanda hansısa bir nəticənin ola biləcəyi də mümkündür. Ancaq qlobal nəticə, hansı ki bizim üçün qlobal nəticə demarkasiya və delimitasiyadır, Zəngəzur dəhlizidir. Ermənistan üçün qlobal nəticə, deməli, bu Dağlıq Qarabağda yaşayan əhalinin xüsusi statusuna malik olması məsələsidir. Bu məsələni bir görüşlə və xüsusən belə bir tələsik və gündəliyə hələ tam hazırlanmayan və tam uzun müddət çəkişməsi olmayan bir görüşdə olacağına inanmıram və o baxımdan da Rusiya əmindir ki, belə qlobal məsələlər bir görüşdə həll edilmir. Rusiya özü də yəni, bu məsələnin həlli üçün Azərbaycan tərəfinə müəyyən bir istiqamət verici dəstək göstərir. Xüsusən biz gördüyümüz kimi o sərhədlərin artıq demarkasiyasında Rusiya, Azərbaycanın etdiklərinə o qədər də belə sərt reaksiya vermir. Yəni, başa düşürlər ki, bu Azərbaycan bu sərhədini tanımalıdır, bilməlidir. Siz bu əsir və girovlardan söz açdınız, Əvəz bəy. Bilirsiniz ki, bu müddətdə bir neçə gün öncə ermənilərin əsir düşən, mühasirəyə düşən şəxsləri də geri qayıtışı təmin olundu. Sonradan da ondan öncə də bir neçə dəfə əsirlər qaytarılıb. İndiki bu noyabr 16-sında olan o geniş miqyaslı təxribatdan sonra da 13 nəfər erməni əsir düşüb bizim tərəfə. Çox güman ki, bu da Rusiyanın vasitəsiliyi ilə Ermənistana qaytarılması ehtimalı var bunların da.
Baxın, ancaq bizim o birinci Qarabağ müharibəsində əsir düşən insanların taleyi heç kimi çox ciddi şəkildə belə görsənən oldu ki, bir narahat etmir. Yəni bir bu istimaiyyətdə müzakirə olunmur, hökumət tərəfindən nəzər alınmır, sanki belə görsənir. Yəni bu məsələ qabardılmalı deyilmi? Biz bu birinci Qarabağ müharibəsində əsir düşən insanlarımızın taleyini niyə maraqlanmırıq? Yox, yəni sonuncu sualdan başlayayım ki, təbii ki, uzun müddət Azərbaycan hökuməti bu əsir düşmüş, daha doğrusu itkin düşmüş şəxslərlə bağlı çox intensiv, bəzən də beynəlxalq təşkilatlarla paralel işləyib. Yəni demək olmaz ki, tam maraqlanmayıb. Yəni maraqlansa da nəticə yoxdur. Yox, nəticə ona görə yoxdur. Bax, indi gəlirik ikinci sualın ikinci hissəsinə. Yəni nəticə ona görə yoxdur ki, yəni o itkin düşmüş şəxslər var, hansılar ki, o birinci Qarabağ müharibəsi zamanı itkin düşmüşdülər və sonradan onlar haqqında müəyyən bir informasiyalar var idi ki, onları kimsə hardasa görüb, kimsə hardasa onunla bir yerdə, nə bilim, bir kamerada olub. Yəni o onları da hökumət ayırmışdı. Ona görə nəticə yox idi ki, birinci Qarabağ müharibəsində bu itkin düşmüş şəxslərlə işləyən elə bir qurum və sistem olmadı. Və müharibə hamı üçün çox belə faciəli idi, tez bitmişdi. Və bu müharibədə deməli Azərbaycan tərəfi, Ermənistan tərəfi ilə bu məsələni indiki dövrdə olduğu kimi belə intensiv müzakirə eləyə bilmədi. Yəni döyüş bölgəyində biz görürük ki, Azərbaycan tərəfi bizim əlimizdə olan ərazilərdə məzarlıqlar tapır. Yəni o biz də görürük ki, 2-ci Qarabağ müharibəsinin nəticəsindən sonra ermənilərin döyüş bölgələrində nə qədər əskərlərinin meyitlərini bizə verdik. 1700 nəfər verdik ermənilərə. Yəni biz əgər o vaxtı 92-ci ildə müharibədən dərhal sonra, yəni 94-cü ilin artıq may ayından sonra biz ermənilərin nəzarətində olan ərazilərdə bizim əskərlərimizin cəsədlərini və yaxud onların taleyi ilə bağlı məlumatları axtarsaydıq, əminəm ki, bu günləri bizim istinad elədiyimiz o 4000 deməli itkin düşmüş insan var, onun sayı xeyli dərəcədə, yəni 3-4 dəfə azalardı. Yəni biz indiki təcrübənin mən əsaslanaraq deyirəm. Yəni əgər müharibədən dərhal keçəndən sonra biz ermənilərə o 1700 cəsədi verdiksə, indi siz təsəvvür edin, biz də 94-cü ildə may ayından başlayıb dekabr ayına kimi o cəsədlərin axtarışınla və yaxud da döyüş gedən ərazilərin axtarışınla məşğul olsaydıq, nə qədər bizim əsgərlərimizin haqqında məlumatımız olardı. Ona görə zaman başqadır, dövr başqadır. Və əminəm ki, hökumət bütün bunların hamısını göz önünə alıb və indi başlayıblar həmin o məzarlıqların axtarışına. Həm o cür məzarlıqlar var, əminəm ki, var. Və o məzarlıqların axtarılması üçün Azərbaycan hökuməti o vaxtki hərbi komandanlığla və o vaxtki əskərlərlə, o vaxt deməli vuruşan insanlarla işləməlidir. Özünün hərbi arxivini bir daha qaldırıb nəzərdən keçirməlidir. Ki o ərazidə hansı döyüşlərdə, hansı qanlı döyüşlər olub, hansı döyüşlərdə, misal üçün Azərbaycanın hansı hərbi hissələri istiqamətlərini boğa və yaxud da könüllü hərbi dəstələr vardır. Onların komandirlərlə işləyib onlardan məlumat toplamaq lazımdır ki, misal üçün ən qatı qanlı döyüşlər gedən ərazilərdə hansı hərbi hissələr olub. Yəni bunların hamısını biz sistemləşdirdikdən sonra başa düşəcəyik ki, doğrudan da o bizim indiyə kimi istinad elədiyimiz və o daimi olaraq yolunu gözlədiyimiz o insanların taleyinin deməli Qarabağda o döyüş bölgələrində sındığının şahidi olacaq. Yəni bu proses məni yer ki, qaçılmazdır. Yəni belə başa düşürəm ki, o 4000 insanın artıq həyatda olmadığını deyirsiniz. Həmin döyüşlər vaxtı əksəriyyətinin
həlak olduğunu qeyd edirsiniz. Yəni bunların içindən sağ olanların da ehtimalı ola bilər ki, bu insanlar sağdır. Onların axtarışını da Ermənistan hökumətindən onların həyatından bağlı sorğuya çəkmək də lazım deyilmi ki, bunların hansı şəraitdə yaşadığından bir maraqlanaq. Vaxtilə bu cür sorğulara çox çəkilib. Yəni lazımdır 100%. Yəni yenidirəm, hər bir insan haqqında sona qədər məlumat toplamadan o insanın həyatının harda sındığını demək heç nə insanlıq baxımından, nə ümumiyyətlə hüquqi baxımından ədalətsizlik olar, düzgün olmaz. Ona görə hər bir insanın taleyi harda sona bitib, sona gəlib və yaxud onun başına nələr gəlib və yaxud bəlkə indi sağdır mı, bütün bunların hamısını hökumət araşdırmalıdır və mənə gəlir ki, indi daha çox şansları var, araşdırsınlar. Ona görə mən yəni demirəm ki, o birinci Qarabağ cəbhəsində döyüşündə olan o itkin düşən əskərlərin çoxu həyatda yoxdurlar. Yox, mən sadəcə indiki müharibənin nəticələrini nümunə göstərərək deyirəm ki, yəni ehtimal oluna bilər. Ehtimal oluna bilər. Çünki bizim həmin o döyüşlər zamanı, həmin o qanlı döyüşlər getdiyi zamanı həmin ərazilərə bizim nəzarətimiz yox idi. Yəni biz torpaqlarımızın işğalını, deyək ki, bizim bir rayonumuz, 2-3 rayonumuz, az 2 rayonumuz bir gündə işğal olunmuşdu. Yəni bizim bütün bunları təhlil etmək, bütün bunları araşdırmaq üçün imkanımız yox idi. Həm də yəni o vaxtı biraz bizim yanaşmamız da başqa bir şeydi. Yəni biz elə bir ki, bizdə kütləvi deməli bu əsirlərin dəyişdirilməsi prosesi yalnız Xocalı hadisəsi zamanı baş verdi də. Yəni Xocalıda sonra olanları biz ermənilərdən geri ala bildik. Sonra bizim o prosesləri idarə edən məşhur komandirlərimiz rəhmətə gedəndən sonra bu da yaddan çıxdı. Yəni Azərbaycanda sistemli o zaman dövlət tərəfindən idarə olunan proses yox idi. Bu hansısa bir komandirin, yəni o vaxt Allah rəhməti Allah verdi, Bağırovun çiyinləri üzərində idi bütün bunların hamısı. Yəni ona görə o vaxt yox idi belə bir şey. O vaxt misal üçün nə Qırmızı Xaç komitəsi, nə ATƏT Minsk qrupu, onlar bu detallarla məşğul deyildilər. Yəni Azərbaycanın da bu könüllü ordu ordusu olduğu üçün heç əminəm ki hərbi qeydiyyat da o qədər deməli sistemlə aparılmamışdı. İndi bu hökumətin bu məsələyə diqqətini yetərli hesab edirsiniz Məvəz bəy? Mən az çox dövlət rəsmi və qüruvlarla bağlı dövlət komissiyasının işindən bələdəm. Çünki biz vaxtilə o mən təmsil olduğum beynəlxalq işçi qrupu komissiya ilə işləyib. Əminəm ki, beynəlxalq Qırmızı Xaç komitəsi ilə dövlətin elədiyi iş çox sistemlidir. Yəni, indi onun detallarını tamaşaçılarımız bilmir, insanlarımız bilmir. Misal üçün, mən deyim ki, onlar insanların DNK-larının toplanması ilə məşğul idilər. O işin görsəmdir o istə. Ancaq kifayət qədər əsir, üzrəm əsir yox, itkin düşmüş şəxslərin qohumlarının DNK-larını topladılar. Yəni təsəvvür edirsiniz mi, bu sabahları Qarabağda, o işğaldan azad olmuş ərazilərdə hansısa bir cəsəd aşkar olunacaqsa, o cəsədin kimə mənsub olduğunu deməli müəyyənləşdirmək üçün DNK-ya ehtiyac var. Yəni o cəsədin çox çürümüş artıq o bir növ torpağa qarışmış deməli hissəciklərindən onun qohumlarının DNK-sını tutuşdurmaq lazımdır. Mən əminəm ki, çünki o işin prosesinə tanışam, o DNK-lar artıq toplanıb, o baza var. Azərbaycan hökumətinin beynəlxalq Qırmızı Xaç komitəsi ilə birgə icra elədiyi bir bazadır və tam əminliklə deyirəm ki, o baza çox effektiv işləyib. Yəni sabah hər hansı bir cəsəd tapıntısı olacaqsa, mütləq
o bazadan o DNK uyğunlaşdırılacaq. Yəni ona görə yəni səmərəli iş burada həm dövlət tərəfindən aparılır, həm də deməli beynəlxalq qırmızı xaç komitəsindən. Amma deyim ki, bu girovlardan Ermənistan tərəfdə olanların barəsində də mətbuatda kimlərinsə zaman-zaman qeydləri olub ki, Ermənistan həmin bizim azərbaycanlı insanlarımızı hansısa bir ağır işlərə cəlb edilibdir, qul əməyi kimi onlardan istifadə olunubdur. Bu cür zaman-zaman mətbuatda yazılar gedibdir. Baxın, bu hökumət bu məsələlərin izinə düşüb, Ermənistana sorğu göndərməli deyildimi? Vardı. Belə sorğular çox olub. Yəni, demək olar ki, 2000-ci ilin əvvəllərində, 2010-cu ilə qədər çox intensiv iş gedirdi bu istiqamət. Yəni, mən də həmin o beynəlxalq təşkilatın Azərbaycandakı təmsilçisi idim, Almanya təşkilatının. Çox intensiv iş gedirdi. Yəni, Azərbaycan tərəfi 800 əsir haqqında məlumat vermişdi xarici təşkilatlara. Eyni zamanda bizə də o siyahı verilmişdi. Və bizə müntəzəm olaraq Azərbaycan hökuməti 800 əsrin üzrəyəm sağ olmasından bağlı. 800 əsr barəsində o 4000 içərisindən bəli. 800 adam haqqında, yəni əsr haqqında məlumat verilmişdi və intensiv olaraq bizdən xahiş olunurdu ki, o göstərilən yerlərə baş çəkilsin və araşdırılsın. Təbii ki, çox çətin idi demək ki, deməli o adamlar sağdılar orada, yox. Ancaq mən sizə deyim ki, Azərbaycan hökumətinin o vaxtı deməli, əldə elədiyi məlumatların həqiqətə uyğun olduğunu biz şahid olurduq çoxlu mənada. Yəni, Ermənistanın hansısa bir uçqar kəndində bəzən Azərbaycan hökumətində məlumat olurdu ki, Azərbaycanlı bir əsir orada bir nəfərin evində saxlandı və gedirdi yora, bəlli olurdu ki, bəli, saxlanılıb və sonra deməli, o adamın övladının cəsədi artıq gələndən sonra onu dəyişmək üçün saxlayırmış orada. Onun cəsədi gələndən sonra onu artıq saxlamaq lüzum olmuyor buna və onu ya hökumətə təhvil verir və yaxud o adamı adama şərait yaradıb qaçıb. Belə hallar da olub. Yəni, zaman gəldi ki, bunlar hamısı yazılacaq, bunlar sənədləşdiriləcək. Və eyni zamanda, misal üçün, onu kimsə gəlib aparıb, başqa bir adam öz əsir qohumunla, oğlunla dəyişmək üçün də. Yəni, belə hallar vardı və Azərbaycan hökumətinin də informasiyaları çox dəqiq idi. Ancaq, yəni, heç kim belə bir əlahiddə gücə malik deyil ki, tutsun erməni həmin o məmurunun və yaxud o insanının boğazından ki, bu adamı ver bu saat, çünki səndə ol. Amma Ermənistan bilirsiniz ki, bir nəfər vətəndaşı üstündə şirən qoparır. Dünya təşkilatlarının Azərbaycana yönəldir, o əsri qaytarmaq üçün yücü tələbdə bulunur. Gəlin görək, Azərbaycan öz bir vətəndaşı üçün nələr eləyib də Ermənistanda olan. Elə elementar... Elə sual odur. Elementar, deməli, Şahbaz və Dilqəmlə bağlı görün Azərbaycan hökuməti nə qədər təziklərə, nə qədər ola bilsin ki, təhdidlərə baxmayaraq onları geri qaytardır. Yəni, bilirsiniz necədir? Şərait yarandıqca, imkan olduqca hökumətlər bunu tələb eləyir. Yəni, Azərbaycan, bəli, əgər bir vətəndaşı orada sağ olsaydı, əminəm ki, heç vaxt Azərbaycan üçün yəni bu belə bir strateji bir səhv olardı ki, Azərbaycan öz vətəndaşının orada sağ olduğunu biləmlə onu geri qaytarmaq üçün cəhd eləmir. Əslində, bu təbliğat baxımından çox güclü bir deməli, təbliğat aləti idi ki, Ermənistanı vurmaq üçün. Bunu ermənilər də Azərbaycanı daha çox təzik obyektinə çevirmək üçün o bir vətəndaşın üzərində çox dayanırlar. Yəni, Azərbaycan da Ermənistanı və yaxud indi o vaxtı Qarabağda saxlanılan o Şahbazdan və Dilqəmi istifadə edirdi ki, Ermənistanı bu məsələdə vursunlar, yəni tənqid obyektinə və yaxud təhdid obyektinə çevirsinlər. Ona görə, yəni,
Demək olmaz ki, burada elə bir ki, Azərbaycan əgər bir nəfərimiz sağ olsaydı orada, bir gənə qalardı. Amma onların, yenə deyirəm, heç bir insanın Azərbaycanda qalması faktı yoxdur. Ancaq bizim birinci Qarabağ müharibəsindən 4000 insanın həyatı, taleyi barədə heç bir məlumat yoxdur bu gündə. O baxımdan bəli razıyam. Ermənilər də yox. Yəni o da indi yendirəm də bir işin içində olduğum üçün mən hər şeyin detallarını daha yaxşı bilirəm. Yəni ermənilər Azərbaycanda 1200 adam axtarırlar. Biləsiniz. Yəni onların da 1200 itkini var. Bəli, bəli, bəli. Yəni bizdə ya bizdə yanlış təsəvvür var ki, yalnız bizdə deməli o insanlar itkin düşüb, Ermənistanda itkilər yoxdur. Var, mən onların valideynlərlə görüşmüşəm və onlarda da eyni ilə bizim hökumətin bizə təqdim elədiyi o dəqiq ünvanlar və dəqiq tarixçələrlə yanaşı, onlarda da o cür dəqiq tarixçələr var idi. Yəni bizə gedirdik, həmin o ünvanları verirdilər, adamların adını verirdilər. O Bakıda da olurdu həmin adam, rayonlarda da var idi həmin o adamlar ki, onun o qohumlarını saxlamışdı. Yəni bu qarşılıqlı idi də. Yəni demək olmaz ki, onlarda yoxdur. Onlar bunu niyə kimi axtarırlar? Hətta mən sizə deyim ki, öz oğlunla əsirlikdə olduğu müddətdə telefonla danışıb yazışmaları olan telefonla danışan valideyn vardı. Mənə yəni danışmışdı. Halbuki öz oğlunun səsini, oğlunu ona danışdırmışdılar. Elə faktlar var idi ki, elə bir Gürcistanda daha çox bu vasitəçilər var idi də, o dırnaqarası vasitəçilər. Onlar valideyni aparırdılar Gürcistana. Onlara deyirdilər ki, sizin övladınız filan yerdədir, filan kəslə danışdırırdılar. Onlardan təbii ki, pul alırdılar və o pulun müqabilində onun hansısa bir detallarını qeyruna göstərirdilər. Yəni, ola bilər, belə faktlar çox idi. Yəni, yenidirəm, biz ucqar bir kənddə bir Azərbaycanlının axtarış üçün getmişdik və o adam etiraf elədi ki, bəli, o oğlan mənim evimdə idi və mən onu saxladım son məqama kimi və sonra mənim oğlumun cəsədini tabutda gətirdilər və mən o adamın deməli gecə sumkasına çörək qoydum, nə bilim, pendir qoydum, bir dənə də bıçaq verdim. Dedim ki, mən səni budur 3 ayda saxlamışam. Sən mənim elə bir ki, oğlumun yerində idin də. İndi səni tutsalar, bilsələr öldürəcəklər. Çıx get. Buraxdım, çıxdı getdi. Və yaxud elə bir hadisələr var idi ki, biz Naxçıvanla sərhəd bir ərazidə biz getmişdik. Orada biz eşitdik, getdik ora və bəlli oldu ki, bəli, axtardığımız həmin iki adam sona qədər orada olub və onun biri, demək olar ki, kimsə gəlib aparıb öz qardaşının dəyişdirilməsi üçün hərbiçilərdən, digərini isə orada öldürmüşdülər. Yəni, belə faktlar var. Yəni, ona görə demək olmaz ki, deməli, ermənilərdə yaxud bizlərdə belə faktlar yox. Bu bəladır. Bu doğrudan da çox müharibənin gətirdiyi bəlaydı. Bizdə sadəcə say çoxudur və təbii də bu onunla əlaqədar idi ki, biz bizim itkilərimiz o zaman çox idi. Ermənilərə nisbətən bizim itkilərimiz çox idi. Çünki hücum edən tərəfin itkiləri adətən az olur, nəinki müdafiə olunan tərəfin və bizdə də hərbi o vaxt komandanlıq və yaxud hərbi sistem o qədər düzgün və yaxud profesional qurulmamışdı. Və ona görə də bizdə itkilər də, insan itkiləri də və əsirlər və qurullar da və yaxud kimçən şəxslər də daha çox idi. Çox sağ olun, Əzbəy, təşəkkür edirəm. Sağ olun.